futbolunun El Clasico'suna çevrilen bu karşılaşmaya maraq həddindən artıq böyük idi. Təsadüfü deyil ki, son vaxtlar Respublika stadionuna bu qədər azarkeş toplaşmamışdı. Hər iki komanda oyuna qələbə iddiası ilə çıxmağı bəyan edirdi. Bununla yanaşı klublarda problemlər də yetərincə idi. Xüsusən Neftçinin arxı xəttində Rəşad Sadıqovla Ruslan Abışovun, Xəzər Lənkəranda isə Emin Quliyevin olmaması diqqət çəkirdi. Qarşılaşma gözləndiyindən də sürətli başladı. Qarşılaşmaya Xəzər Lənkəran daha aktiv başladı. Artıq 3-cü dəqiqədə qonaqlar hesab aça bilərdilər. Lakin Canbazovun yerinə yetirdiyi cərmə zərbəsindən sonra top qapıdan açaralı keçdi. Neftçinin cavabı özünü çox gözlətmədi. Küz zərbəsindən ötürülən topu Branimir Subaşıç qapıya tərəf göndərsə də son anda Lənkəranlı müdafiəçilər qola imkan vermədilər. Qarşılıqlı hücumlarda sıra qonaqların idi. Rəşad Abdullayevin ötürməsindən sonra Vladimir Miçeviç yaxşı oynadı. Bir qədər sonra isə Dmitri Kramarenko möhtəşəm oynadı. O, Georgi Adamyan gözlənilməz zərbəsinin qarşısını ustalıqla aldı. Təzyiqi bir qədər də artıran Xəzər Lənkəran nəhayət 13-cü dəqiqədə hesabı açdı. Sürətlə irəliləyən Rəşad Abdullayevin qapıya doğru qüvvətli zərbəsi qarşısı alınmaz oldu. Bu gol Neftçiyə 10 dəqiqəyə yaxın təsir etdi və Bakılıların oyununda nizam etdi. İlk yarım saatin tamamında meydan sahibləri yenə özünə gəldi və adam ilə təhlükə yaratdı. Mərkəzdə topu qəbul edən Georgi cərimə meydançasında ustalıq nümayiş etdirsə də, onun hesabı bərabərləşdirməsinə Kramarenko möcüzəsi mane oldu. Bir qədər sonra Neftçidə daha bir məyusluq yaşandı. Kapitan Zaur Tağzadə hakimin qəzəbinə tuş gələrək qırmızı vərəqə ilə cəzalandı. Halbuki bu epizodda Messner sarı vərəqə ilə də kifayətlənə bilərdi. İlk yarının qalan dəqiqələri də qarşılıqlı hücumlarla keçdi. Hər iki komanda bir neçə təhlükə yarada bildi. İkinci hissəyə Neftçi daha möhtəşəm başladı. Təxminən 15 dəqiqə meydan sahiblərinin amansız hücumları şəraitində keçdi. Əvvəlcə Baretsin zərbəsini Kramarenko dəf etdi. Rəşad Sadiqovun zərbəsi isə qeyri-dəqiq oldu. Əks hücumlara bel bağlayan qonaqların Mario Souza ilə fərqlənmə imkanları olsa da, Miçeviç müdafiəçilərə yarışan sürüşmə fəndi ilə təhlükəni soruşdurdu. Dəqiqələr keçdikcə Xəzər Lənkəran daha çox qapanır və arxa xəttdə boşluqları aradan qaldırmağa çalışırdı. Elə bunun da nəticəsində Neftçi təhlükəli vəziyyətlər yaratmada çətinlik çəkirdi. Yaradılan təhlükələr isə gah müdafiəçiləri dəf edir, gah da qapıcı sayıq oynayırdı. Meydan sahibləri riskə gedərək müdafiəçiləri hücumçularla vəzəsələr də bunun da xeyri olmadı. Əvəzində Xəzər Lənkəran əks hücumda bir neçə təhlükə yaratdı ki, son anda idman xoşbəxtliyi Neftçinin tərəfində oldu. Beləliklə 90 dəqiqə davam edən amansız mübarizədə sevinən tərəf Xəzər Lənkəran oldu.